Abone olmayı. Like atmayı unutmayın. Yox, hələ də olmadı. Link atmadıq mı? Buradan da şey var. Şeklini değişelim böyle. Orta Yo break. yo yo yo. Kanalları YouTube'da yazın. Orta Elə belə. break. Ne istersen. De bak. Bir daha. Ve sen bunlara material verirsen. Ya material ya tahtaya. Bu indi white'dır. Bax bu white'da çox bomba nə var? Derler oynuyor yoksa. Kontur xətləri verir, outlines. Bilmem. Ya bunu materialları da qaytarmaq olar. Bax bu yaşıllıqlı falan olanda hətta yaxşı görsən, şey edirsən, save edirsən, kadrı ətrafla bir yerdə göstərə bilərsən. Ki şey vermişdi də. Fidan. Fidan hə vermişdi də. Bir gələr bu da sənə aksinometriya. Bütün ərazi olduqdan sonra, şey olduqdan sonra niyə də verməyəsən? O material var. Hı? Neyle otursun sadece? Binaları hiç de SketchUp'ta. SketchUp'da oturub materialı əlbəttə ki, dam qara olmasın. Burada yaşıllıq çox yaxşı görsənəcək, yolun asfaltı çox yaxşı görsənəcək. Asfaltda material yükləyin və ancaq Enscape-dəki materiallar olmasın da. Şeyden SketchUp'ın özünde asfalt materiallar var. Yox, onlar da pisdir. Mən sizə material şey demişdim, axı saytı demişdim axı. Ambi. Dimension'da zülü qabarın ölçülerini aktarmışam bütün gün. Ancak Zibli Ikea'nın... kabı. Eskep'te vardı hazır zibli kablo. Bakmamıştım SketchUp'a. Şeyde... Burası ölçülen AutoCAD'a koymak istiyorum. Ancak Ikea'nın ev trollları çıkır. Deyə baxın. Burada yaxşıdır materiallar. Bunlar bu materiallar əladır. Type and category seçirsən buradan. Kərpiç tapdın yox, kərpiclər deyən. Çoxdur orada, doludur kərpiç. All assets, Bir neçə saat da var. bricks. Yox, bir neçəsi var. Bu ən yaxşısıdır. yaxşısıdır. Mən pulsuz olanlardan. Nəyə görə? Çünki burada şeyi var. Mən bunu yoxlamışdım. 4K indi göstərəcəm sizə. Nə var burada? Hətta İnşallah 1K gəlsin. 1K gəlsə də olar, amma 4K-nı götürsəz yaxşıdır renderlər. Bu materialın, yox bu yox. Bax bunlar Bir neçəsinə görə. JPEG faylıdır da bunlar. Bax color olan materialın özüdür. Siz orada o albedo olan yerə bunu oturturursunuz. Şeydə. Enscape-də. Enscape Materials-da. Bax seçirsən elə bir bunu. Bu material nədir və ona başlayırsan oturtmağa. Başqa, sonra burada var height map, bump map görürsüz. Taxta effektində geçiyor. Yox, tək taxta yox da. Ümumiyyətlə girinti çıxıntı teksturu. Onun üçün siz oturturursunuz buradan. Mən Revitdə eləyirdim hətta. Revitdə də var, ha, Revitdə də var. Onun üçün oturturursunuz normal IDX ya da normal IGL. Bax bu xəritəni. Görsən girinti çıxıntı. O da oturtur onun üstünə və oradan regulirovka eləyə bilirsən ki, çox girintili olsun ya çox. Faktiki nədir? Düpbədüz şeydir. Sadəcə vizual şey yaradır da. Ama Photoshop'ta denizde karar şeyler falan realistik görsen. Hə, bunu şey Enscape-də edirsən. Bir də var, bax bu roughness. Bu da çox vacibdir. Bunu yüklürsüz bax bura reflection-a. Roughness. Materialın parlaqlığı. Ki onu da siz buradan şey eləyə bilirsiniz. Bəs Revitdə Metalik. eləyib Enscape atmaq necə? Yəni Nə? Enscape ilə Revitdə ilə yox, bu materialları orada verib, orada azaldıb artırıb rafnesi işləməyəcək. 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 Əgər sən Revitdə ancaq Enscape-in içində eləməsən. Revitdə də var da Enscape. Ona görə sən renderi Revitdə verməyəcəksən. Sən renderi Enscape. Ona görə materiallarda elə Enscape ilə düzəldin. Elə verin, getsin. Başqa nə sual vardı Fatimə? Başqa konsultasiyası sayına. Fasadlarla indi başa. Fasad detallı gətirən olacaq bu indi yox. Yoxsa hələ ki ancaq. Ben gösterdim. Düyünlə bağlı. Aynen gösterdim. Bir bunu bekleriz bakmak istiyorsanız. Bunu keçən il damda işlədiyindir bu.